sizə Python-un ilk dərsindən izahını verəcəm. İstəyir təkrar edənlər baxsın, istəyir də ilk öyrənmək istəyənlər üçün. Əsas odur ki, videoya baxdığınız zaman öz qeydlərinizi aparasın. Və sonradan test nümunələri açıb buna uyğun işləyəsiniz. İlkin gördüyümüz Python açdıq, Python proqramı. Ekranda gördüyünüz interpretatordur. Hardan bilirəm? Bu 3 dənə işarədən bilinir. Çağırış işarəsindən. Kompilatoru da açacağım. Buradan açılır. Və lazım onda bunu işlədikcə görəcəyiz bu bir-birindən nə ilə fərqlənir. İlkin başlayaq ki, proqram adını, dəyişən adlarında nədən istifadə etmiyorlar, nədən yox. Dəyişən adında böyük kiçik hərflərin fərqi var. Məsəl üçün, mən kiçik aya 5 qiyməti mənimsədim, böyük aya 32 qiymətini mənimsətsəm, bərabər 32. Və burada dəyişən A, böyük A, kiçik A dəyişən adıdır. Bərabər işarəsi mənimsətmədir. Sağ tərəfdə qalan isə onun qiymətidir. Yəni A dəyişənə 32 qiyməti mənimsədilir. Enteri vurub kiçik A-nı çağırsam 5 qiymətini, böyük A-nı çağırsam 32 qiymətini mənə qaytaracaq. Gördüyümüz kimi böyük və kiçik A bir-birindən fərqlənir. Sonra dəyişən adında nədən istifadə etmək olmaz. Rəqəmlə başlaya bilməz dəyişən adı. Məsələn, 23A bərabərdir 90 yaza bilmərəm, mənə xəta verdi. Sonra dəyişən adında boşluq ola bilməz. A-sı boşluq, məsələn, nəsə bir şeylər boşluq bərabərdir 90. Enter yenə xəta verdi. A, məsəl üçün H bərabərdir. Yenə xəta verdi. Sonra bu 0-ya görə, 0-a görə xəta verdi. Başqa şey göstərmək istəyim, bir də baxaq. Bərabərdir 90. Və görürsünüz, xəta verdi boşluğa görə. Yəni, burada 2-dən A yazmışdım. Dedim, birdən elə fikirləşərsə yenidən göstərdim. Xüsusi işarələr ola bilməz. Məsəl üçün, DS-dən başqa hər hansı bir işarə ilə başlaya bilməz dəyişən adı. Xəta verəcək. DS-dən başqa istənilən hər hansı bir işarə yazsanız, sizin üçün xəta verəcək. Bir dənə DS şərh yazmaq üçün ona görə deyirəm. Altdan xəttə icazə var. Bərabərdir, məsələn, 76-ya. Rəqəmlə başlaya bilməz, amma yəni sırf rəqəmlə başlaya bilməz də. Görürsünüz, əvvəl hərflə başladım, altından xəttə icazə verir, sonrasında dəyişən adına rəqəmlə istifadə edə bilərəm. Ümumiyyətlə isə dəyişən adlarını seçəndə, yəni yazdığınız fikir nədirsə, kod nədirsə, ona uyğun dəyişən adı seçin. Sadəcə burada nümunələr göstərirəm deyə mənası olmayan istənilən bir addan istifadə edə bilirəm. Sonra dəyişən adında nələrdən istifadə etmiyorlar, nələrdən olmaz. Məsəl üçün, or icazə verməz. Bərabərdir 90. Amma böyük kiçik hərf dediyi fərqlənir. Böyük hərflə oru yazsam mənə icazə verəcək. For'dur, else'dir, if'dir və s. while'dır. Bunların heç birinə icazə yoxdur istifadə etməyə dəyişən adı kimi. Hani dediyim kimi, onu böyük hərflə for yazsam, f-nın özünü böyüklə yazsam, bərabərdir, ona icazə verəcək. For-u çağırsam, böyüklə yazdığım şəkildə, mənə 3-ü verəcək. Bu belə. Python'da tiplərə keçmədən öncə input və printdən danışaq. Input klaviaturada məlumatın daxil edilməsi üçündür və klaviaturadan daxil edilmiş məlumat sətr tipində göstərəcək. Print isə yazdığımız məlumatın ekranda görünməsini təmin edir, yəni çıxışa verir. Input'u yazdığımız zaman dediyi sətr tipində var. Ona görə bu sətr tiplərini gəlin birinci ilə sətr tip, tam tiplərdən başlayaq. Çünki input'u izah edəndə, print izah edəndə lazım olacaq. A dəyişəninə bərabərdir 90 mənimsədirəm. Tipini seç soruşuram. Type A. Type A-nı soruşaq. Enter. Yazacaq mənə class int. Yəni int tipinə aiddir. Tam tipə aiddir. A bərabərdir 90.76. Tipini soruşaq. Class float. Həqiqi ədəd tipinə daxil etdi. Nöqtə ilə qoyduğum üçün həqiqi ədəd tipinə aid olduğunu mənə göstərdi. Tipləri mütləq yazırıq.
Sonra qoyun qeyd aparanda bunu yazması da. Sonra A bərabərdir dırnaqda hər hansı bir ifadə yazıram. Type A-nı soruşsaq mənə verəcək hansı tipi? Sətir tipini, setir tipini, string tipində olduğunu mənə göstərib. Dırnaqda yazdığımız hər bir şey sətir tipindədir. Məsələn, A bərabərdir yazıram dırnaqda 67-yə. A-nın tipini yenə soruşsam, type A-nı, mənə yenə sətir tipini verəcək, çünki dırnağın içində yazılır. Dırnağın içində yazdığımız hər bir şey sətir tipindədir. Hamısını yenidən yazdım, sərgəli qeyd götürün deyə. A bərabər 90-a tam tipdə göstərir. 90 nöqtə nəsə yazırıqsa, ümumiyyətlə nöqtədən sonra flat həqiqi tipdə göstərir. Dırnaq içində yazım istəyir ədəd olsun, istəyir mətn tipi olsun, sətir tipində göstərəcək. Və belə kvadrat mötərizənin içində yazdığımızı isə list tipində göstərəcək. Kvadrat mötərizənin içində də müəyyən məlumatlar daxil edə bilərik. Hələ ki list tipini növbəti dərslərimizdə izah verəcəm. Keçək digər tiplərə, tip çevirmələrinə. Bir də məntiqi tip var, true və ya false cavabını qaytaran, yalan, doğru. Əsas abituriyent proqramında olan tiplər bunlardır. Tiplərin bir tipin digərinə çevrilməsindən danışaq. Bir tipdən digərinə necə çevirə bilərik? Məsələn, yazaq. Deməli, A bərabərdir, yazaq 54-ə. B bərabərdir, yazaq, flat A. Tam tipi flat tipinə çevirmə olur. İndi B-ni çağırsaq, 54.0 kimi qaytaracaq. Yəni, flat hissəsini, nöqtədən sonraki hissəni 0 şəklində mənə verəcək. Tam tipi, deməli, flat tipə çevirmə olur. Eyni ilə əksinə, A bərabərdir 90.9 yazmışam. B bərabərdir int yazsam A. B-ni çağırdığım zaman mənə nöqtəyə qədər olan hissəni qaytaracaq. Nöqtəyə qədər olan hissəni 90-ı qaytaracaq. Yəni, biz bunu daha başqa form şeyləri var, izahları tam tip deyə izah eləmişik. Nöqtəyə qədər olan formanı mənə qaytar, belə deyək. Sonra flat tipini int tipinə, int tipində flat tipinə çevirmək mümkündür. Bunu gördük. Və digər çevirmələri. Məsələn üçün, sətir tipini bəzən intə çevirmək olur, bəzən çevirmək olmur. Necə? A bərabərdir, yazmışam hər hansı bir şeylər. Yazıram B bərabərdir int A. Axı, hərflərin heç birinin biz qarşılıqlı olaraq, yəni rəzi olaraq heç bir qarşılığı yoxdur axı. Baxın, xəta verdi. Amma A bərabərdir, dırnaqda 90 yazmışam. B bərabərdir int A yazıram. 90-da dırnaqları açsaq, 90-ın özünü tam tipində götürə bilir. Ona görə dırnağın içində rəqəm olduğu zaman, ədəd olduğu zaman mənə qaytarır, sətir tipini, ədəd tipinə çevirir. Amma ifadə olduğu zaman, hərf olduğu zaman qaytarmır. Və yaxud da belə A bərabər dırnaqda həm hərf, həm rəqəm olsa, yenə bunu xəta verəcək. Yenə xəta verəcək. Bunlar da tip çevirmələri. Tip çevirməsindən bir dənə yazaq. A bərabər dırnaqda hər hansı bir B. B bərabərdir list siyahı tipiydi. A. B-ni çağıraq. Bu formada list çevirəndə sətir tipini listə çevirdiyimiz zaman hər bir simvolu ayrı-ayrılıqda götürür. Baxın, A-nı ayırdı, vergül qoydu və neyini sətir tipində götürdü. Bax, hamısını gördünüz, dırnaq içində bir-birinə tək-tək ayırdı. Sətir tipini list tipinə çevirmək və yaxud da sətiri siyahıya split vasitəsilə çevrilməsi növbəti dərslərimizdə keçəcək daha ətraflı. Məsələn, A bərabərdir dırnaqda salam vətən yazsam. B bərabərdir A nöqtə split
və B-ni çağırsam, bu formada parçalanır. Sətr tipini splitlə belə parçalayır. Splitin içi hal-hazırda boş olduğu üçün, möhtəzənin içi boş olduğu üçün boşluqdan çıxardır, parçalayır. Və yaxud da splitə yaza bilərəm. Məsələn, A bərabərdir, yenə dırnaqda salam vətən. Sonra B bərabərdir A nöqtə split. Məsələn, A-dan parçala. B-ni çağırsaq, görürsünüz, harada A gördüyü, oradan parçalama verəcək. Yəni, splitə susmaya görə boşluqdan parçalayır. Splitin içində hər hansı bir yazsaq ki, nəyə görə parçala? Məsələn, A-nı yazdı. A-nı harada gördü, orada parçaladı. S, A-nı gördü, parçalanma elədi, L-nı ayrı qoydu. Sonra yenə A-nı gördü, parçalanma etdi, M-nı yazdı. Və sonrasında da nədir? Vətən sözündə ya ondan sonraki hər hansı bir yerdə A hərfini görmədiyi üçün bütöv saxladı. Çevirmələri, sətirdən siyahıya çevirmələrini növbəti dərslərdə daha ətraflı izah edəcəm. Bunlar tip çevirmələri. Qeydlərinizi aparın. Belə bir tip çevirməsi yazdım. Buna baxaq. 3 dənə iç-içə yazmışam. Fulat və int tipində çevirmə. İndi A-nı çağırsaq mənə nə verəcəm? Çağıra bax. 6-nı verdi. Və birinci buraya baxıram. Birinci möhtəzədə görür flat tipindədir. Ümumiyyətlə möhtəzənin içindəki məlumat həqiqətdir. Onu int tipinə çevirir. Nöqtəyə qədər olan sizin 6-nı qaytarır. Sonra 6-nı qaytarandan sonra yenidən flat görür. Deyir ki, tam tipi int tipini çevir flat tipinə. Yəni 6.0 verir. Buradan 6.0'ı verir. Bir dəqiqə. Deməli, neyinir? İlkin olaraq bizə yazılıb ki, int tipi. Bu hissə həqiqi ədəd tipindədir, flat tipindədir. Bu intə görə bunun nəticəsi bizdə olacaq 6. Sonra ikinci möhtəzədə burada flat tipi var. Deyir, int tipi çevir həqiqi tipə. 6-nı verəcək 6.0. Sonra yenidən int tipini görəcək. Bu yenidəki int tipinə görə nəticəni yenidən mənə 6 verəcək. Bir neçə tip çevirməsi elədi. İndi inputu və printi deyə bilərik. Başlayaq belə. A bərabərdir, ya da adi qaydada salam. Və A-nı çağıraq. A-nı çağırdığınız zaman, printsiz çağırdığınız zaman, dəyişənin özünü çağırdıqda salamı 2 dırnaqla daxil etmişdim. Mənə 1 dırnaqla geri qaytarır. Mən bunu yazsam print A mənə verəcək dırnaqsız. Dəyişəni çağırdığım zaman tək dırnaqda verir, sətr tipində olan məlumatı. Printlə çağırdığımız zaman isə salam dırnaqsız verir. Yaza bilərik, məsələn, inputu da daxil etməni deyək nədir? Inputdan olsa çox danışacaq, proqramı qurandadır. A, int, input. Məsələn, ədəd daxil etmək istəyirəm. Niyə yazmalıyam belə? Inputu daxil etmək dediyi klaviaturada daxil olmuş məlumatı sətr tipində, yəni dırnaqda görür. Ədəd lazımdırsa mənə, ona görə onun həmişə qabağına int yazır, ədəd tipində daxil edəsin. Məsələn, A-nı daxil edəcəm, bir də B-ni daxil edək. Ctrl-C edək, yerləşdirək. Bu da B. 2 dənə ədəd daxil edək və 2 ədədin cəmliyi. A üstəgəl S bərabərdir. A üstəgəl B. Print S. Bu indi hal-hazırda işlədiyim kompilyatordur. Kompilyatorda kodu yazırıq. Yazandan sonra run vurub işlədirik. Və bu zaman məndən istəyir ki, kodu yaddaşa verim. Yaddaşa veririk. Enter. Və məndən gözləyir. Görürsünüz, yazmışam axı A-nı və B-ni daxil elə klaviaturada. Məndən gözləyir. A-nı daxil edirəm. Sonra B-ni daxil etməyimi gözləyir. Və hər ikisini nədir? Hesabladı. Cavabını çıxartdı məncə. Yəni, input klaviaturada məlumatın daxil edilməsidir. Print daxil edilmiş məlumatın xaric edilməsi, göstərməsidir. Burada da göstərdik. Baxın.
Print bu özündə elə göstərir. Baxın, daxil etdi input. Kodu mən işlədəndən sonra görürüz ki, gözləyir ki, mən ora A-nı və B-nin qiymətlərini daxil edim. Input daxil etmədi. Printin içində yazdığımsa C-ni də printin içində yazdım. Mənə neynədi? Daxil etdiyim məlumatın hesablamanın nəticəsini ekranda göstərdi. İndi başlayaq adi qaydada hesablamalara. Sadə hesablamalar. Məsələn, A-nın B-nin toplanmasını bildik. Çıxma adi qaydadadır. Vurma nəyinə işarət edir? A bərabər, məsələn, elə burada yazaq. 9, ulduz işarəsi 8. 9-u 8-ə vuranda ekrana qaytardı 72-ni. Vurmadı. 9, 1/8. Nəticəni verəcək mənə 1.125. Bu bildiyiniz, bu bir dənə xətlə olan bölmə, adi qaydada, riyaziyyatda olan bölmədir. Əllə də bölüb baxa bilərsiniz. Yəni, bu bölmənin nəticəsi float tipində verir. Amma 2 dənə slash qoysa, bu onu göstərir ki, 8, 9-un içində neçə dəfə yerləşir? 9-un içində 8 neçə dəfə yerləşir? Bir dəfə. Məsələn, 12, 2/5. Neçə dəfə yerləşir? 2 dəfə. 12-nin içində 5, 2 dəfə yerləşir. Bunu göstərir. 12, 1/5 adi qaydada riyaziyyatda olan bölmədir. 2.4 float tipində bizə verir. 12/3 enter. Görürsünüz yenə 4.0, yəni 4 olsa da nəticə bizə onu float tipində verir. 4.0 şəklində geri qaytarır. Davam edeyim. İndi qalığa baxaq. 9 faiz 4 yazsaq, 9-u 4-ə böləndə 9-un içində 4, 9-un içində 2 dəfə yerləşir, 8 və qalıq olaraq mənə 1-i qaytarır. 32 faiz 7 qaytaracaq, qalıq olaraq 4. Faiz işarəsi deməli bir ədənin digərin içində 2 dəfə tam yerləşini tapırıq, qalan qalığı mənə qaytarır. Sonra qüvvətə yüksəltmə. Bir də bunu deyim. Məsələn, yazmışım 30.6 2/ yazıram 6. Bunun nəticəsi mənə 5.0 verəcək. Yəni, float tipini tam tipə slash-lə, 2/lə böldüyümüz zaman nəticə olaraq float verir. Yazsaq, məsələn, birincini 30 götürsək, 2/ yazsaq 6.5, birinci tam ikinci float tipi olsa, nəticə yenə verəcək 4.0. Çünki 30-un içində 6.5 4 dəfə yerləşir. 30-un içində 30.6-nın içində 6 5 dəfə yerləşir. Yəni, bu ikisi arasında fərqi görün və nəticə həmişə yenə float tipində verir. Biri float oldusa, nəticəni float tipində bizə verəcək. Məsələn, belə bir şey yazaq. 30.0 2/6.5. Yenə nəticəni verəcək float tipində. Qüvvəti yüksəltməkdən danışaq. 5, 2 ulduz, 3. Bu qüvvəti yüksəltməkdir. Nəticəni verəcək mənə 125. Qüvvəti yüksəltməni bu cür də yaza bilərik. POV, powerdən, POV 5,3. Möhtəzəm balı. Yenə eyni nəticəni alacam. Qüvvəti yüksəltmə POV-un 3 dənəliyinə baxaq. POV məsəl üçün, yazaq, nə yazaq? 2,4,3. Nəticə verdi 1. İndi buna baxaq. Təhlil edək. Götürək. Bax, birinci belə yazaq. POV, A, B və C. Bu nədir? Bunun açılışı budur. A-nı qüvvətə yüksəldir B-dən alınmış nəticənin C-yə qalığını tapır. Burada neynədir? 2 üstü 4, 16, 16-nın 3-ə qalığını tapdı. 16-nın içində 3, 5 dəfə yerləşdi və nəticə 1, qalıq 1. Ona görə bu nəticəni bizə qaytarmış oldu. Deməli, 3 dənəli POV görəndə birincini, ikincinin qüvvət şəklində yazırsınız. A-nı B-dən qüvvətə yüksəldirsiniz. Alınmış nəticənin
C-yə qalığını tapırsınız. 3-cüyə qalığını tapırsınız. 2 4-cü dərəcədən qüvvətə yüksəlt. Alınmış nəticənin 3-ə qalığını tap. 3 dənəlik pov budur. Hesablamaları dedik. Başlayaq misallara. Misalların həllinə. Bir də sizə deyim mənfini, ABC modulu. Qoy bir dəqiqə. A bərabərdir. Mənfi 4-ə. Sonra yazaq B bərabərdir. ABC. Absolut bizə qaytarır. Ədədi modulunu. Nəticəni verdi 4. Bu da mənfini müsbətə çevirir. Mənfi yazdıq. Nəticə verdi bizə müsbət. Qaldı bizdə adi hesablamalara baxaq. Baxaq, belə bir hesablama yazdıq. Bu hesablamanın izahına diqqətlə qulaq asaq. Deməli, baxırıq. Yazılıb A, virgül B, virgül C bərabər 4, 2, 6. Yəni, bu deməkdir ki, A bərabərdir 4-ə, 4 qiymətinə. Uyğun olaraq B bərabərdir 2 qiymətinə. Və C də bərabərdir bizdə nəyə? 6-ya. Belə də yaza bilərik. 6 bu üçünü də yaza bilərdik. Bu formada da yaza bilərik. Qiymətlə uyğun olaraq bir-birinə mənimsədilir. İkinci sətrə düşəndə deyir ki, A bərabərdir. A-nın üstünə B gəl. A-nın qiyməti bizdə 4-dür. 4-ün üstünə 2-ni gəlmək istəyir, eləyir 6. Bu zaman artıq A köhnə qiyməti, yəni 4-ü unudur. A-nın artıq yeni qiyməti 6-dır. Biz növbəti hesablamalarda A-nın 6 qiymətindən işləyəcəyik. İndi B bərabərdir deyir, A üstə gəl C. A-nın qiyməti bizdə 6-dır. 6-nın üstə gələcək C-nin qiyməti 6-nı. Verir nəticə 12. B artıq köhnə qiyməti unutdu. Köhnə qiyməti işləmir. B artıq bundan sonra hesablamalarda 12 qiymətini istifadə edəcək. Sonra verir C bərabərdir. A, yəni 6, üstə gəl B 12. Bərabər 18 qiymətini verdi. Yenə C də köhnə qiyməti A-nın unutdu. Artıq qiymətlər budur. A-nın qiyməti 6, B-nin qiyməti 12 və C-nin qiyməti 18. Növbəti hesablama üçün bu qiymətlər davam edir. İndi növbəti hesablamanın gedişinə baxaq. Biz indi bu üçünü hesapladıqca hər dəfə hesabladıq. Yeni sətrə düşürdü, düzdürmü? Bu yeni sətrə düşdüyü zaman A qiymətini dəyişirdi. Amma burada biraz fərqlidir. Hamısı eyni sətirdə gedir. Mən enteri vurub aşağı düşmədən qiymət dəyişə bilməz. Yəni, burada ümumiyyətlə bizdən nə istəyir? A bərabərdir A-nın 2 olan qalığını tap. A nədir? 6. 6-nın 2-yə qalığı eləyir 0. Sonra B bərabərdir. B-nin qiyməti neçədir? 12. 12-nin 3-ə qalığı məndə yenə 0 verir. Baxın, A və B qiymət olaraq biz hələ enteri vurub aşağı düşmədiyimiz üçün eyni sətirdə hələ sətr davam edir deyə hesablama davam edir. A və B 0 qiymətinə hesablanmır. A-nın B-nin köhnə qiymətləri hələ ki öz qüvvəsindədir. A-nın qiyməti burada 12-dir. B-nin də qiyməti nədir? 18. Aynen beyin. 18. Və bunları biz nə edirik? Toplayırıq. 18-dən 12-ni. 18 yox, bir dəqiqə. Səhv yazdım qiymətləri. 18. A-nın qiyməti bizdə neçədir? 6. 6. B-nin qiyməti neçədir? 12. 18-i görürəm, fikrim var gedir. Nəticə necə? A-nın B-ni toplasa, 6 ilə 12-ni toplasa, eləyəcək 18. Bu C-nin qiymətidir artıq. C qiymət olaraq aldı. C-yə burada yazaq. C bərabərdir. Qiymət olaraq aldı 18-i. A-nı baxın. Yenidən deyirəm. Biz bu sətri bitirməmişik. Bu sətr bitməyibsə, nə A qiymətini dəyişib 0 götürə bilər, nə B qiymətini dəyişib 0 götürə bilər.
A ilə B ilk bundan əvvəlki sətirdə hansı qiymətlə daxil olubsa onunla, yəni 6 və 12 qiymətini toplayır. C-yə mənimsədilir. Enter vurdum, düşdüm aşağı, artıq qiymətlər dəyişildi. Baxın, bundan sonra printin içində A-nın qiyməti 0 görəcək, çünki 0 almışdıq. Ondan əvvəl B-nin qiyməti 0 görəcək və C-nin qiymətini 18 görəcək. Ona görə nəticə printin içi mənə 18 verəcək. Bu da bu. 18 qiymət. Bir dənə bu sətirdən eyni sətir müddətinə getdiyi zaman ona diqqətlə baxın. Növbəti hesablama ilə davam edək. Bu formada çək yazaq. İzahına baxaq. Bu ilk sətirin qiymətləri budur. Bu cür mənimsədilib. A bərabərdir 4-ə, B bərabərdir 6-ya və C bərabər 9-a. İstəsə belə yazar, istəsə eyni sətirdə yazmaq olar. İkinci sətirdə nə deyir? Deyir ki, A bərabər olsun A üstəgəl B. Bunu hesabla və B-nin qiyməti A ilə B-nin hasilinə bərabər olsun. Davam edək. A bərabər olsun, bax bu sətri hesablayıram. A bərabər olsun A ilə B-nin, yəni 4 ilə 6-nın cəminə 10 və B bərabər olsun 6-nı vursun B bərabər B A-ya. 6-nı vursun nəyə? Bir dəqiqə. Aha, yaxşı, bunu hesablayaq. 6-nı vursun 4-ə eləsin 24. Başqa cür yazacaqdım, səhv yazmışam. EB 10 dizdanına baxarıq. Hesabladıq A-nın qiyməti 10 oldu və B-nin qiyməti oldu 24. İndi A bərabərdir, növbəti hesablamada A bərabərdir B-nin, yəni 24-ün 10-a qalığını soruşur. 24-ün içində 10 2 dəfə yerləşir, 4 verir bizə qalıq. Və sonra deyir B bərabərdir. A-nın qiyməti oldu artıq 4. A yenə köhnə qiyməti unutdu. B bərabər olur A-nın üstü ikinci dərəcədən qüvvətə yüksəldirik A-nı. Yəni 4-ün üstü 2, B bərabər 4 üstü 2, yəni 16-ya. Yenə B köhnə qiyməti 24-ü unutdu. Və burada deyir ki, A-nın qiyməti bərabər olsun B-yə və B-nin qiyməti bərabər olsun A-ya. Bu nə deməkdir? Yəni A B qiymətini, B də A qiymətini alır. Amma gördüyümüz kimi eyni sətirdədir. Qiymətlər dəyişilmir ha bu sətir daxilində. Necə? Baxaq təzədən bura. Demir A vergül B bərabərdir B vergül A. Bu o deməkdir ki, A-nın qiyməti bərabər olacaq B-yə, yəni B-nin qiyməti 16-dır 16-ya və B-nin qiyməti bərabər olmur ha 16-ya. Çünki hələ bu sətir bitməyib. A yeni qiymət almayıb. Köhnə qiymətlə davam edir. Bu sətirdən əvvəl A-nın qiyməti 4 idi. Ona görə B də bərabər olacaq 4 qiymətinə. Bax, indi A da, B də köhnə qiymətləri unutdu. Artıq A-nın qiyməti 16, B-nin qiyməti 4-dür. Və burada printdə istəyir A-nın qiymətini verib 16, biz də 16 aldıq və B-nin qiyməti verib 4-dür. Və biz də 4 qiymətini almış olduq. Burada nə yazmaq istəyirdim? Onu yazaq. Eyni gedəcək misalın gedişatı. Bir dənə o yolu göstərim. Məsələn, burada yazmış olar bizə A-nın qiymətini. Bunu yazmaq istəyirdim. Bu A olsaydı. Onda nə olacaqdı? A-nın ilk qiyməti olacaqdı 4. B bərabər olacaq 6-ya. Sonra A bərabər olacaqdı 9-a. Elə bu sətir enteri vurub aşağı düşən kimi A köhnə qiyməti unudub. 4-ü unudacaq da son qiyməti. Biz həmişə son qiymətlə davam edirik. Yəni bu sətrin sonunda burada əgər A olsaydı, A hərfi olsaydı bizdə, onda A artıq 9 qiymətinə davam edəcəkdir. A bərabər olacaq A ilə B-nin cəminə 6 ilə 9-u toplayıb 15 verəcəkdir. Və B də bərabər olacaq 6 ilə 9-un hasilinə 54-ü verəcəkdir. Bundan sonraki hesablama nəticə belə olmayacaqdır. Bundan sonraki hesablama bu formada gedəcəkdir. Sonra A bərabər olacaq 54-ün 15-ə qalığını tapacaqdır. 54-ün 15-ə qalığı bizə verəcəkdir 9-u verəcəkdir 9-u dedik. A qiymətini unutdu, köhnə qiymətini. Son B bərabər olacaq da A-nın 9-un
Yəni ikinci dərəcənin qüvvəti yüksələcək 81 və sonra deyəcək A-nın qiyməti B-yə, B-nin qiyməti A-ya, AB bərabərdir B vergül A və burada nə olacaq? A bərabər olacaq B-nin qiyməti, yəni 81-ə və B də bərabər olacaq A-nın qiyməti, yəni 9-a. Bu formada verəcək. 81 ilə 9-u çıxartmış olacaq. Yəni bir dənə bu sətirdə demək istəyirəm ki, 3 dənə sətir yazsa ki, A vergül B vergül A bərabərdir 4 vergül 6 vergül 9. A 4 qiymətini alır, yazıram. B də bərabər 6 qiymətini alır. Sonra A bərabər 9 olub, mən enter vurub aşağı növbəti sətrə düşəndə artıq A-nın sonuncu qiyməti, yəni 9-dan davam edirəm hesablamama. Ümid edirəm bu hesablamalar aydın oldu. Yenə test toplusunu açın ya digər hər hansı bir kitabı, oradan bu tip hesablamalara baxın. İndi bir dənə müqayisəyə baxaq. Məsələn, yazmışam 45 9-dan böyükdür, nəticə true verəcək. Hə, doğrudur, hə verəcək. Yazmışam 45 kiçikdir 9-da, nəticə yalan olduğu üçün false verəcək. Müqayisələri də bilək. Bir də AND-i keçmişdik. AND OR operatorunu biz keçmişdik. 6 böyükdür 9-dan yazıram AND. 7 böyükdür 8-dən. Enteri vurdum, false verəcək. AND operatorunda bilirik ki, hər iki tərəf doğru bulmalıdır ki, true nəticəsini versin. AND və deməkdir. 6 9-dan böyükdür, yox. 7 də 8-dən böyükdür, yox. Hər ikisi yalan olduğu üçün false nəticəsini verdi. Mesela 6 böyükdür 5 and yazsaq 6 böyükdür 12 enter vursa yine false verəcək. Çünkü bərabərliyin bir tərəfi 6 9-dan böyükdür, doğrudur. 6 5-dən böyükdür, doğrudur. Amma 6 12-dən böyük deyil. Ona görə bir tərəf yanlış, bir tərəf doğru olduğu üçün yine false nəticəsini verəcək. Eyni ilə bunu kopyalayaq, yerləşdirək bura. Və bu dəfə neyniyək? 6 böyükdürmü 3-dən yazaq. Hər iki tərəf doğrudur, nəticə true'nu verəcək. Həm 6 5-dən böyükdür və eyni zamanda 6 3-dən böyükdür. Yəni 5 böyükdür 6-dan and indi bu tərəfini yazaq. 6 böyükdür 3-dən. Yenə bərabərliyin bir tərəfi doğru, bir tərəfi yanlış olduğu üçün nəticə bizə verəcək false. AND-də mütləq və mütləq olduğu üçün eyni anda hər iki şərt doğru olmalıdır ki, nəticəni doğru versin. If-də keçəndə yenidən bunları toxunarıq. Amma indi hal-hazırda qeydinizi də aparım. Sonra OR-una yazmış olsaydıq, məsələn 3 böyükdür 9, OR və ya deməkdir. 3 9-dan böyük deyil, false olacaq. Yazıram 4 böyükdür 2-dən. Hə, burada nəticə biri doğru olsa, bir tərəf doğru olsa orada, nəticə həmişə true verəcək. OR-la işlədiyimiz zaman false nəticəsini almaq üçün bizdə hər iki tərəfin, hər iki şərtin yanlış olması lazımdır. Burada false verəcək. Çünki nə 3 9-dan böyükdür, nə də 5 12-dən böyük deyil. Ona görə nəticə false verəcək. Qalan bütün hallarda şərtlərdən ən azı yazmışam 4 böyükdür 3-dən və ya OR 12 böyükdür ya da kiçik yazayım. Kiçikdir 9-dan 15-dən. 4 3-dən böyükdür və ya 12 9-dan kiçikdir, nəticə verəcək true. Hər iki şərt doğru olsa da, bir tərəf doğru olsa da, OR olduğu zaman nəticə true'dur. Hər iki şərt yanlış olsa, orada nəticə false'dur. AND-də isə sadəcə bir dəfə true olur, o da hər iki şərt doğru olduğu zaman. Qalan hamısında false olur. Bu qeydlərinizi dəftərinizə götürün. Adi ədədlər üzrində hesablamaları bitirdik. İndi sətir tiplərində hesablamalara baxaq. Sətir tiplərində hesablamalar necə olur? Ümumiyyətlə, sətirlər üzərində əməliyyatlar, sətirlə ədədin toplanması, hesablanması və s. onlara baxaq. Bir dənə daxil eləyək. Məsələn, A bərabərdir dırnaqda 9-a. Dırnaqda 9 yazırımsa, deməli bu sətir tipidir. Bir də bərabər olsun, A-dır tam tip. A bərabər olsun, yaxşı yaza birbaşa. A bərabərdir dırnaqda 9. B bərabərdir 9 və mən yazıram A üstəgəl B. A üstəgəl B xəta verəcək. Niyə?
Çünki sətr tipi ilə ədəd tipini toplaya bilmirik. Deməli, qeyd kimi aparırıq. Biri sətr oldu, bax, dırnaqda oldu. Biri də, baxın, rəqəm yazmışam, amma dırnaqdadır. Biri adi tam tip oldu. Biz bu ikisini toplayalım. Məsələn, A üstəgəl B yazır, A üstəgəl 9 yaza bilmirik ki, riyaziyyatda. Eyni şeydir, xəta verəcək bizə. Amma bunu yaza bilirik. A bərabərdir dırnaqda 9. Bir də bərabərliyi bir dırnaqla açmışsınızsa dırnağı, iki dırnaqla bağlamayın. Birlə açmışsınız, birlə bağlayın. İkisini açmışsınız, ikisindən bağlayın. B bərabərdir 9-a. İndi bunların hasilini tapaq. Biri sətr tipində dırnaqda olduğu zaman, biri tam olduğu zaman, tam tipdə olduğu zaman, bunların hasilini bir-birinə vuranda sətr qədər, ədəd qədər sətr təkrarlanır. Yəni 9 dənə biz neynədik? Dırnağın içində olan məlumatı təkrarladı. Başqa bir nümunə yazaq. A bərabərdir dırnaqda 12-yə, B bərabərdir 3-ə. 3 dənə 12 yazılacaq. A vurulsun, B-ni yazdıq. 3 dənə 12-ni yazdı. Dedik ki, sətr tipi, yəni dırnaqda olan hər hansı bir tip, ədəd tipi qədər təkrarlanır. A bərabər dırnaqda A-ya, B bərabərdir 2-yə, A-nı B-yə vursam 2 dənə A yazacaq. Sətrin ədəd tipi toplamı olmaz. Sətr tipin sətr tipinə vurduğu zaman ədəd qədər həmin sətr tipi təkrarlanır. Bu belə. Sonra sətrlə sətrin toplanması. Birinci baxın, sətrlə sətri bir-birinə vurma olarmı? Dırnaqda 9, B də bərabərdir. Dırnaqda 12-yə, ya da 12 olmasın, A, B-yə bilməsin. A-nı B-yə vura bilmərik. İki sətr tipi bir-birinə vurmur, xəta verir. İki sətri bir-birinə vurmaq olmaz, xəta verdi. Gördüyünüz kimi. Bağlayı yenidən açaq. İndi baxaq, diqqətlə qulaq asaq. Sətrlə sətrin toplanması, iki sətr tipinin toplanması. A bərabərdir dırnaqda 12-yə, B də bərabər dırnaqda 132-yə. İki sətr tipinin toplanması o deməkdir ki, yanaşı yazırıq. Baxın, birinci 12-ni yazdı, 12-ni, A-nı. Sonra isə B-nin qiyməti, onu yanaşı yazdı. İki sətr tipinin toplanması onların yanaşı yazılmasıdır. Kodlar yazanda da diqqətlə baxın. Bəzən lazım olur bizə. Məsələn, say sisteminə çevirməklədir. Onluq say sistemi, ikilik say sistemi çevirəndə o qalıqları yanaşı yazmaq üçün onları sətr tipində toplamaq lazımdır ki, yanaşı yazılsın. Sətr tipində toplanmır. Sadəcə yanaşı yığılır. Dırnaqda salam yazmışam. Hətta boşluq qoyum. Sonra B bərabər olsun dırnaqda 12-yə və mən A üstəgəl B yazıram. A üstəgəl B salam. Ara boşluq var, çünki burada da boşluğum vardı. 12 yazıram. C bərabərdir A üstəgəl dırnaqda boşluq ya da dırnaqda nəsə bir şey. Sonra üstəgəl B. Enteri vuraq, C-nin qiymətini çağıraq. Salam, A-nın qiyməti salamdır, verdi. Sonra dırnaqda A-sı yazdığım üçün A-sını verdi və salamdan sonra boşluq var deyə bu boşluğu qoyur. Növbəti isə B-nin qiymətinin 12-ni verəcək. Gördüyünüz kimi sətr tiplərini toplayanda onlar bir-birini ara vermədən yanaşı yığılırlar. Mən salam sözündən sonra ara vermişəm deyə bu sətr bu formadadır deyə ona görə burada da salamdan sonra boşluq verilir. Amma A-sı sətr tipi və B sətr tipi yanaşı yazıldı, bitişik yazıldı. Belə bir şey yazır. A bərabərdir 4-ə, B bərabər sətr tipində 22-yə və C bərabərdir STR üstəgəl A üstəgəl B. Burada xəta verməyəcək C-ni çağırdığım zaman. Niyə? Mən bu STR neynəmişəm? Bu nə deməkdir? A tam tip idi. STR yəni sətrə çevirdim. Tam tipi sətrə çevirmək olur. Deyəsən, tiplərin çevrilməsindən buna nümunə göstərmədim. Burada baxaq. Baxın, bunun nəticəsi budur ki, mən STR yazıram. A-nın qiyməti 4. STR sətr tipinə çevirməkdir. Və bu nə olur? Dırnaqda 4 olur. Yəni bunun nəticəsi, bu hissənin nəticəsi bizə artıq
4'ü yox, dırnaqda 4'ü verir. Və dırnaqda 4, yəni sətr tipi. Üstəgəl B-nin də qiyməti nədir? Olsa dırnaqdadır, sətr tipində 22. Bərabər olacaq 4, yanında 22. Və printlə verilmədiyim üçün tək dırnaqda nəticəni çıxartdım. Print C yazsaydım, print dırnaqları yeyir. Dırnaqsız mənə nəticəni verəcəkdir. Yazaq. Print C. Nəticə görürsünüz, dırnaqsız verdi. Print dırnaqları yeyir. Dırnaq görməyəcəksiniz. Bu da sətr tiplərinin üzərində hesablamalar. Eyni ilə A bərabərdir. Yazmışam burada 1, virgül 2, virgül 3. Siyahı tipiydi bu bizim list tipiydi. Yazaq bunu B də bərabərdir 3'ə. A vurulsun B. Baxın, siyahı tipində də 3 dəfə təkrarlandı. Bir siyahının içində, A siyahısının içindəki elementləri 3 dəfə təkrarlandı. 1, 2, 3, 1, 2, 3 və yenə 1, 2, 3. Bu formada təkrarlanmış oldu. İki siyahının toplanmasına baxaq. 2, 4 siyahımız. Üstünə gələk. Siyahı. Dırnaqda A. Virgül. Dırnaqda B. Baxın neynədir? 2, 4. Yana 2 dənə siyahını yanaşı bir siyah içində yazdı. Topladınız mı? Vurduqda nəticə belədir. Topladıqda neyniyir? Bir siyahının içinə yığmış olur məlumatları. İndi belə bir şey yazaq. Siyahı içində ümumiyyətlə həm sətr tipi yaza bilərik, həm eyni anda ədəd tipi yaza bilərik. Baxın yazıram bura. Vurulsun, amma bunu 3'ə vuraq. O zaman bizdə xətt necə boşqa vurmasıdır. Toplamasını yazacaqdım. Yaxşı vurduq. İndi vurmada heç bayaqki kimi nə oldu? Toplamasını yazacaqdım. Vurma yazdım. Eyb yox. Davam edək. 2, virgül 4. Nalıya üstə gələk 3. Bu zaman xəta verəcək. İnt tipini siyahının içində verir. Biri sətr tipindədir, biri isə ədəd tipindədir. Eyni ilə siyahıda vuraq siyahıya. Yenə xəta verəcək. Buradan da qeydlərinizi aparın. Qeydlərinizi apardıqsa, indi print haqqında müəyyən bir qeydlər aparaq. Printin içində hesablamaları göstərirlər bizə. Hətta uyğunluq şəklində də verirlər. Demin sınavında da var idi, topluda da var belə hesablamalar. Yazaq. A bərabərdir bizdə 5'ə. B bərabərdir məsələn 12'yə. Print A üstəgəl B. Bu adi qaydada bildiyimiz riyazi hesablamadır. 5 üstə 12 gəldi. Printin içində verdi bizə 17'ni. A bərabərdir 5'ə. B bərabərdir 12'yə. Print. Yazım hamısını axırda izah edəyəm. A üstəgəl B. Burasında xəta elədim. Belə olacaqdır. Sonra artıq getdi.
Aha, hamısını yazdıq. İndi izahına baxaq. İndi izahına baxaq. Deməli, A-nın qiyməti birinci olan yerə, bu 17-yə qədər olan yerə baxaq. Adi riyazi hesablamadır. Bu bura qədər olan adi riyazi hesablamadır. A-nın qiyməti 5-dir, printin içində 12 ilə 5 toplayır, 17 verir. Baxa ikinci hissəyə. İkinci hissədə bizdə yenə A-ya qiymət vermişim 5, B-yə qiymət vermişim 12. Amma print mənə nəticə verdi A üstəgəl B ifadəsini. Printin içində diqqət edirik. Printin içində dəyişən kimi müraciət eləməyib. Yuxarıda dəyişən kimi müraciət eləmişdi A dəyişəninə. Burada dəyişən kimi müraciət eləməyib. Dırnağın içində A üstəgəl B yazır. Yuxarıdakıları elə belədir. Bunların heç birindən müraciət olunmayıb. Sadəcə yazılıb ki, dırnaq içində A üstəgəl B. Dırnağın içindəki A üstəgəl B-də də print dırnaqları yeyir. Nəticəni mənə A üstəgəl B şəklində verir. Bu formada. Burada dəyişənə müraciət yoxdur. İkincidə dəyişənə müraciət yoxdur. Printin içində heç yazardım A, B-nin qiymətini yazardım. Printin içində dırnaqda yazardım salam. Dırnaqda S yazsaydım da nəticə verəcəkdir S-nı. Çünki burada dəyişənə müraciət yoxdur. Digərində də A-nın və B-yə qiymət mənimsədilib. Amma printin içinə yazıb dırnaqda A üstəgəl dırnaqda B. Yenə dəyişən kimi yazılmayıb. İki sətrin toplanmasıdır. İki sətrin toplanması belə bir şey yazır. Print elə belə bir şey görür. Dırnaqda A və B, çünki dedi iki sətrin toplanması nədir? Yanaşı yazılmasıdır. Sonra printə görə bu dırnaqları yeyilir, nəticə A və B-ni çıxardır mənə. Nəticə A və B çıxır. Sonra A-nın qiyməti 5, B-yə 12 qiyməti mənimsədir. Printin içində setir A yazıb. Yəni deyir ki, bu setir 5-dir də A-nın qiyməti elədir. Bunu dırnaqda 5 kimi görürəm artıq. Setir elədiyi üçün tam tipi çevirdi sətir tipinə. Yəni bu olur dırnaqda 5, bu da olur dırnaqda 12. 2 dənə dırnaqda toplanmaq, sətirlərin toplanması birləşmək deməkdir. 512 dırnaqda olur. Bu printə görə də bu dırnaqlar yeyilir. Nəticə çıxır 512. Bayaqdan dəyişəni çağıranda necə dırnaqda çıxardır nəticəni, printlə çağıranda necə dırnaqsız çıxardır izahını vermişəm. Bunlarda printin içində müəyyən belə hallarla qarşılaşa bilərsiniz. Əsas diqqət edin, printin içində nə formada yazılıb. Yuxarıda əvvəldə verilən A, B dəyişənlərinin qiymətlərinə baxmayın. Printin içinə əsas diqqət edin ki, burada sizdən nə istəyir. Çünki çıxışa verən printdir. Davam edək. Yazıq print A virgül B. Baxın, printin içində bizim görmədiyimiz bir dənə funksiya var. O da sepdir, separation funksiyasıdır. Bu nə işə yarayır? Nə vaxt ki vergülü gördük, sep başlayır işləməyə. Bu susma halında, yəni hal-hazırda biz sep görmürük, susma halında boşluq qoymasıdır. Ona görə A-nın qiyməti 15 idi, B-nin qiyməti 12 idi. A-nın qiymətini çapdan çıxartdı 5, 5. Sonra vergülə görə bizə boşluq verdi və nə elədi? 12-ni çıxartmış oldu. Bir dənə də baxaq müəyyən bir şeyə. A bərabər 9-a, B bərabər 12-yə, C bərabər 32-yə. Yazmışam print A virgül B virgül C. A virgül B virgül C. Printi verirəm. Baxın, vergüllərdə görmədiyimiz o susma hallı olan sep işləyir. Yəni, susma halında da bizə boşluğu verir, boşluq qoyur. İndi davam edək. Sepin susma halını dəyişdim. Bir buna baxaq, bir də buna. Deməli, dedik ki, sep susma halında hər dəfə vergülü gördükdə boşluq verir. 9 A-nın qiymətini çıxartdı. Vergülü gördü, sep vergülü gördü. Araya nə qoydu? Boşluq qoydu, bu boşluğu. Sonra B-nin qiyməti 12-ni çıxartdı, 12-ni gördü, çıxartdı. Sonra yenə sep vergülü gördü. Vergülü gördü, sepə görə boşluq qoydu susma halında. Və ən sonunda 32 qiymətini çapdan çıxartdı. Növbəti hala baxaq. A-nın qiyməti yenə 9, 12 və 32-dir.
A-nın qiymətini çıxardır adi qaydada. Sonra vergülü görür. Bu vergülü görəndə gedəcək, artıq susma halı yox, dəyişmişəm. Sepin içinə faiz işarəsi qoymuşam. Vergülü görən kim sepi görür. Sepi də görəndə görürəm ki, burada sepin içində artıq mən vermişəm faiz işarəsi. Heç nə yazmayanda boşluq qoyurdu. Burada faiz işarəsi qoymuşamsa, neynəcək? Bu vergülün yerinə faiz işarəsini qoyur. Sonra gedir B-nin qiymətini çıxardır 12-ni. B-dən sonra bir də faiz işarəsi, vergül işarəsi görür. Bir də vergül işarəsi gördüyü zaman gəlin adi qaydada bunları qırmızı ilə çıxardı. A-nın qiymətini çıxartdı, vergülü gördü, o faizi çıxartdı. Sonra B-nin qiymətini çıxardacaq, sonra da C-nin. Hər bir vergüldə də nə var ki, vergülü gördü. Baxın, vergülləri gördü. Bu bizim vergüldür. Vergülü gedəndə gedib sepi görəcək. Sepi görəcək, sepi görsə də sepin içindədir faiz işarəsi. Faizi çıxaracaq. Görsə vergüllərin yerinə faizdir. B-nin qiymətini çıxartdı, sonra yenə vergül görür. Yenə vergül görürsə, yenə gedir sepə baxır. Görüm sepin içində nə var? Sepin içində faiz var. Yenə faiz işarəsini çıxardır. 32, C-nin qiymətini 32-ni də çıxardır. Artıq sonuncu bax buradakı vergüldə sep işləmir. İşarə qoymur. Deməli, A-nın qiymətini gördü, 9-u çıxartdı. 9-dan sonra vergülü gördü. Vergülü görürsə, gedir baxır görüm sepin içində nə var? Faiz var. Sonra B-nin qiyməti 12-ni çıxardır. 12-dən sonra bizdə B-nin qiymətindən sonra bir dənə də vergül var. Vergülü görəndə yenə gedir baxır sepin içinə. Görür sepin içində faiz işarəsi var. Növbəti C qiyməti gəlir. C-nin qiyməti 32-dir. 32-ni də çıxardır. Ondan sonra gördüyümüz vergülə baxmır. Artıq orada sep işləmir. Sepin də əgər heç nə görmürsə, sep sözün görmürsə, susma halında o boşluq verir vergüllərin yerinə. Davam eləyək. /n-dən. /n-də abituriyent kitabında var, göstərilir bizə, proqramımızda var. /n elə bir enter yerinə yetirir. Salam yazdım. Salamdan sonra /n-i gördü, aşağı sətrə saldı və növbəti Azərbaycan sözünü çapdan çıxartmış oldu. /n funksiyası bu işə yarar. Növbəti sətrə salır. Davam edək. Sepi izah elədi. Endin izahına da baxaq. End nə işə yarayır? /n-i dedik ki, neyinir? /n görəndə yeni sətrə keçirtməkdir. Və burada da gördük. /n özündən sonraki yazını aşağıya salır. Bu formada salır. İndi keçib bura. Burada neyinir? A özü dırnaqdadır. Yəni dəyişən deyir, artıq qiymətlərə mən müraciət eləmir. A dəyişəninə bir daha müraciət yoxdur. Dırnaqda A-dır, yəni A hərfini çıxardacaq. Dırnaqda A sətr tipində A-nı gördüyü çapdan çıxartdı. A-nı çıxardandan sonra gəldi, gördü ki, bir dənə nə var? Vergül işarəsi var. Vergül işarəsini görən kimi dedik, neyinir? Gedir, baxı görüm, sepin içində nə var? Sepin içində ulduz var. Yəni vergülün yerinə ulduz qoyur. Növbəti dırnaqda B-dır. Dırnaqsız onu B kimi çıxardır. B hərfi kimi. Yenə vergülü görür. Vergülü görsə yenə gedib sepin içinə baxır ki, sepin içində nə var? Ulduz var. Vergülün yerinə elə bir ulduzu qoyur sepin içindəkini. Sonra C hərfini çıxardır və bayaq dedik ki, sonuncu vergüldə sep işləmir. Sonuncu vergüldə endimizi görür. Susmaya görə hal yoxdursa, biz burada susma halını yığışdırmışıq. Endi görür və neyinəcək? Endin içinə baxır, görür ki, endin içində ət işarəsi var. Sonuncu vergüldə də end işləyir. Endin içində nə varsa onu vergülün yerinə çıxartmış olur. Ümid edirəm ki, aydın oldu. Bir dənə də nümunəyə baxaq. Növbəti misaldan davam edək. Bax, bunu işlədək, run eləyək. Və nəticə verir bizə nə? Bax bunu. Bu nədir? Gəlin tamam bağlayıb tezdən işlədim. Run. Vaxt getməsin deyə kodları yazıram əvvəldən. Bu formada. İndi buna baxaq. Bunun izahına baxaq. Bu bizdə nədir? Nəyi bildirir? Deməli, 2 dənə print görürəm. 2 dənə print görürəm. Printlərin içinə baxaq. Birinci printdə içində A var. A-nı çıxartdı. Dırnaqda adda. Vergülü gördü. Vergülü görəndə deyirik, yeni sepin içinə var. Sepin içində nə varsa vergülün yerinə onu yazırım. Ulduzu yazdım. Sonra getdi yenə B hərfini gördü. B-ni çapdan çıxartdı.
B-dən sonra növbəti vergül işarəsi görür. Vergülü gördü, yenə sepin içinə baxıram, ulduzu çıxardır. Sonuncu yenə C hərfini görür, C-ni çapdan çıxardır və sonuncu vergüldə dedik ki, sonuncu vergüldə sep işləmirdi, ulduzu çıxartmır. Bu end nədir? Normalda 2 dənə print yazırıqsa endsiz. Yazılar alt-alta çapdan çıxacaqdır. Bu end qoymur növbəti sətrə düşməyə. Aşağıda ikinci printin içində olan yazını da bunun yanına yazdırır. Və buradakı end boşluqdur. Yəni heç bir işarə qoymayıb da. Açmışı, dırnağı bağlamışı. Növbəti sətirdə olan printi bunun yanında yazmağa məcbur edir. Neyniyəcək? Yenə F hərfini görəcək. İkinci printində. F-nu çıxardacaq. F-dan sonra bir dənə vergül görəcək. Bu vergül görəndə yenə sepin içində baxacaq görüm nə var sepin içində. Ət işarəsi var. Ət işarəsini verəcək. Sonra H-ı görür. H-ı adi qaydada çıxardır. Hamısı bir-birinə bitişikdir. Və H-dan sonra da vergülü görür. Sonuncu vergüldə sep işləmədiyi üçün burada da yekunlaşır. Aydın oldu. Birinci printin içində bütün vergüllərdə sepin içində olan ulduzu verdi. End icazə vermədi ki, bu print aşağı düşsün. Nəticəsi yanında çıxartdı. Bax, F-ni. F-dən H-ın yanının arasında vergül vardı. O vergülün içində növbəti sepin içində olan ət işarəsini çıxartdı və sonuncu vergüldə də sep işləmir. İndi bu vəziyyətə baxaq. Görsün, mən burada endi sildim. Bax, bu birincidən fərqli olaraq sildim. Siz dəftərinizə qeyd edin. İkisini yanaşı qoyun. Baxın, müqayisə edin. Mən buradakı birinci printin içində sepi sildim. Endi sildim. Endi sildiyim üçün və növbəti printin içində olan nəticələr aşağıya düşdü. Bayaqkında bu F ilə H yanaşı yazılmışdı. Çünki burada end var idi. End imkan vermirdi ki, aşağı sətrə düşüm. Artıq burada A-nı çıxartdı. Vergülü gördü, ulduzu gördü. Vergül yenə ulduz qoydu. Növbəti vergülü görəndə yeni sepi gördü, yeni ulduz qoydu. A, B, C yazmışam. A, B, C-lərdə A ilə B-nin arasında olan, A-dan və B-dən sonra olan vergüllərdə sepin içindəki işarə ulduzu çıxardıb. C-dən sonra dedik ki, sonuncu vergülü sep işləməyib. Növbəti sətirdə ikinci printi görüb. Bu printi F-i çıxardıb. F-indən sonra vergül gəlib. O vergüldə sepi görüb. Sepi də görəndə içində ət işarəsini görüb. Ona görə vergülün yerinə əti qoyub. Və növbəti H-ı görüb. H-dan sonra da vergül görüb. Onda da sep işləmir. Yəni, burada end olanda və nəticə budur. End olsaydı nəticə budur. Bəlkə kimi end olmadığı üçün, hətta göstərək, bax, burada var idi bizdə. Endlə yazmışdım. Endlə yazdığım vəziyyətdə nəticə belə çıxır. Hamısı bir sətirdə çıxır, yanaşı. End olmadığı zamanda isə nəticəm belə çıxır. Sep eyni qaydadır. Enddə də, burada da eyni cür işləyir. Yəni, end olsa da, olmasa da sepin işləmə qaydası eynidir. Vergül gördüsə, gedib sepin içinə baxıram. Sepin içində nə varsa, vergülün yerinə onu yazıram. Sonuncu vergüldən başqa. Enddə gördüyümüz zaman nəticə budur. Bunlara baxırsınız, hər birinə qeydlərinizi aparırsınız. Növbəti izahda bu sepdir, enddir. Onlara aid misal izahlarını paylaşacağım. Və mənfi söhbəti, mənfini mənfiyə böləndə tam içi necə yerləşir, mənfi mənfiyə böləndə qalıq necə tapırıq, onların izahını verəcəm. Sağ olun.